Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. 45.500 insanın pensiyası 35% artacaq. Yunus Esil xəbər verir ki, bu sözləri Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev mətbuat konfransında çıxışı zamanı bildirib. Onun sözlərinə görə, pensiya təyinatının avtomatlaşdırılması pensiya sistemində inqilabi dəyişikliyə səbəb olacaq. Artıq insanlar pensiyaya çıxan zaman bürokratik əngəllərə məruz qalmadan işlərini həll edəcəklər. Yanvarın 1-dən 67 min insan elektron sistem vasitəsilə pensiya alacaq. Bu, 1 saatda baş verəcək. Babayev 38 min insanın pensiya hüququnun yaranacağını vurğulayıb. Onların bugün aldığı müavinət 48% artacaq. 93 min insanın gəlirlərində 48% artım olacaq.